Birinci operatörümüz dövr operatorlarına, daha doğrusu giriş eləyirik və dövr operatorlarına keçirik nəyi? While dövr operatorunu. İlk olaraq Kotlin faili yaradırıq. Nöqtə. Bunu ümumiyyətlə mənim yadımdan çıxmamaq üçün həmişə yaradırsan, yoxsa... Bu hər dəfə ayrı-ayrı yaradıram ki, rahat yerim biləşdə. Anladın mı? Ha. Okey, yanıma yaddan çıxma məsələsidir. Ki, hər birini ayrı-ayrı yazıram. Fan. Demə nə idi? Main. Sonra keçirik main'in içərisində əməliyyatlarımızı aparmağa. Deməli, biz də komentin içində ilk olaraq təyin edək, sonra keçərik. Deməli, bizim bir dövr operatorumuz var. Dövr operatoru nədir? Bax, proqramlaşdırmada bəzi əməliyyatlar var ki, nəinki proqramlaşdırmada, həyatda da bəzi əməliyyatlar var ki, onlar dövrü baş verir. Məsəl üçün, bizim işə getmə məsələmiz var. İşə getmə məsələmiz və yaxud da dərsi keçmə məsələmiz dövrüdür. Bu nə deməkdir? Hər həftənin ikinci və dördüncü günləri, birinci və dördüncü günləri biz tutaq ki, 18:00 və yaxud da 20:00-da dərsə qoşuluruq və dərs keçirik. Aydındır? Bax, bu hər həftə təkrarlanan bir prosesdir də, doğrudur. Bax, Aha. proqramlaşdırmada da bu kimi şeyləri ifadə edərkən biz istifadə edirik dövr operatorlardan. Dövr operatorlarından while var. While bu cür işləyir. Yazırıq while. Bura bir dənə şərt yazırıq və blok qoyuruq. Şərtimizin true olduğu bütün hallarda bu blokun içərisi işləyir. Yəni blokun içində hansı kod yazmışıqsa, şərtimiz true-dursa, blokun içərisi icra olunur, gəlir sona, sona gələndən sonra gəlir bir də şərtə baxır və bu sonsuzluğa qədər davam edir. Sonsuzluğa qədər deməyə əslində şərtimiz ta ki false olana qədər davam edir. Aydındır? Aha. İndi keçək bir dənə əməliyyat yazaq. Bunun nümunəni. Deməli mənim ekrana mən 10 dəfə salam dünya yazmaq istəyirəm. Hələ ki basit nümunələrdən gedirik. Yazıram 10 dəfə ekrana salam dünya yazmaq istəsəm nəyini edirdim əvvəl? Print, düzdür mü? Print line. Doğrudur. Salam dünya. Sonra bunu başlayırdım neynəməyə? Kopyalamağa da, düzdür mü? Aha. Kopyalayırdıq. Gəlirik. Oy. Neçə oldu? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. 10 dəfə salam dünya. Run eləyək. Okey. Bak. Ne oldu? Gördüm, run olsun bitsin. On dəfə salam dünya ekrana çıxdı. Fikir versən mi? Bak burada. Aha. İndi bəs bu 100 dəfə olsaydı, 1000 dəfə olsaydı nə olacaqdı? Bunu 1000 dəfə mi yazacaqdı? Belə şeylərin qarşısına keçmək üçün, bu tipli halların qarşısına keçmək üçün biz ilk olaraq bir dənə bura dəyişən təyin edirik. Var, i dəyişən. Bərabər olur birdən. Okey. Və gəlirik while yazıraq. While okey. Yazırıq ki, i kiçikdir, bərabərdirsə ondan. Aydındır. Və print line nə? Salam dünya. Bu bizə neçə dəfə salam dünyanı verəcək? Bu bizə yenə də 10 dəfə salam dünyanı ekrana çıxardacaq. Bax. İndi bir dənə bir şey diyeyim. 10 dəfə yox, Birini bir əslində dənə. sonsuza qədər səbirli ol. Burada bir dənə səhv eləmişik. Gəlir bas bu bitənə qədər bas davam edir. Çünki niyə? Gəlir bura ilk i bərabərdir. Proqram buradan başlayır. İ bərabərdir birdən. Düzdür? Okey. Aha. Və gəlir belə eləyək gəl bura. I plus plus yazırıq buradan. Bunu bir dənə stop edirik və təzdən başlayırıq. Belə olan halda 10 dəfə çıxardırıq. Bayaqki halda sonsuz dövr. İndi onu izah edəcəm niyə sonsuz dövr. Buyur sən bir dənə dinlən nəsə deyirdin. Biz indi burada mötərizənin içərisinə baxaq da. İ-nin qiyməti 1-dir, düzdür? İndi biz əvvəllər eləyirdik də operatorlardan. Eynin İ qiyməti birdir. Aha. İ birinci baxırıq ondan kiçikdir mi? Kiçikdir. Düzdür də, Kiçik. yəni durur. Yani gəlir buranı icra edir. Əgər o İ talım ki ondan böyük olsaydı icra eləməyəcəkdi də onu elə. Tamamıyla doğrudur. Onda Doğru. nə olacaqdı bəs? Bizler. Ceyvayak 11 yazar.
Heç nə çıxartmayacaq Ha. İndi burada I++ var ekranı. Onun bir dənə məntiqini başa düşünmək istəyirəm. I++ nə iş görür? Onu denəm mənə. I++ tutalım ki sonuncu rəqəmimiz 11-dirsə, 11-in üstünə bir vahid gəlirik. Aha. İndi i başlayır birdən. Okey. İ-nin qiyməti birdir. Yazıram bura bir. Tamam. Sonra gəlir bu şərti yoxlayır. Bu şərt true-dur, false-dur. Turo. True-dur. True olan kimi bak bir dəfə ekrana yazır bunu. Dəqiqə, cəmələ niyə? Yəni niyə? True olan kimi ne eləyir? Gəlir ekrana yazır bunu. Bak burada. Okey. Sonra gəlir keçir bura. İ-nin qiyməti neçə oldu? Olur 3. Niyə 3 olur ki? 2 tane plus plus var axı. 2-dən plus plus olanda 3 olur. 2 tane birin üstüne bir gəlir 2, bir dənə gəlir 3. Ya bir dənə deyir. Tamam. Sıralama ilə gediriksə Yox, olur 2. sıralama ilə gedirik məsələsi nədir? Onda bu belə ne? Belə olanda nə olacaq? Neçə? Belə olanda nə olacaq? Elə olanda yox, qalxacaq da 4 olacaq. Elə şey yox dəli. Ümumiyyətlə, iki dənə belə bir operator yoxdur. Yoxdur. Bunun yoxdur, təbii ki, belə bir operator. Bunun mənası nə idi? Bu operatorun üstündə biz dəfələrlə qalmışdıq. Bu operatorun mənası nə idi? Plus sonuncu ədədin üstünə bir vahid gəlir. Ay sağ ol. İndi stop. İ-nin qiyməti neçədir? Bir. X-çidir 10. True'du false'du. True. İ-nin qiyməti neçədir burada? İ-nin qiyməti neçədir? Bir daha. Birdir daha. Yəni neyə çəkinirsən deməyə. Burada indi i++ olanda i-nin qiyməti neçə olur? İki. Əlbəttə ki. Niyə? Çünki i-nin köhnə qiymətinin üstünə bir gəlir. Köhnə qiymət neçə idi? Bir. Aydındır. Düşdürmü? Deməli, i-nin qiymətini təyin edir bir. Bu. Okey. Gəlir yoxlayır. Bir kiçikdir mi? Bərabərdir mi onunla? True. Sonra bunu yazır ekrana. Bax, buradadır. Görürsən, bax, buradadır. Aydındır. Okey. Sonra i-nin bir qiymətini bir vahid artırır. Neçə oldu? Şey. 2. Gəldi sona çatdı mı? Sona çatanda təkrar qayıdır, bir də bura gelir. X-çidir mi onunla? İ-nin qiyməti artıq 2 olub da, düzdür. X-çidir mi onunla? Kiçikdi. Kiçik olan da true-dur, false-dur. Turu. True. True olan da ne inir? Bir Gedir bir tane də de yaz. salam yazdırır, düzdür. O da salam. Okey. Sonra i-yə bir dənə plus plus deyir. İ neçə olur? 3. 3. Ay sağ ol. 3. Yani mantık belədir de. False olana kimi davam ediyor da. Ay sağ ol. Düzdür. İndi səbirli ol. Sonra gəlir 4. 3'ü yoxlayır. 3'ü yoxlayır eləyir 4. Sonra gəlir bak buradan bir dənə salamı yazır. Sonra gəlir 4'ü yoxlayır. 4'ü yoxlayır eləyir 5. Aydın da bura 4 yazır. Bura 5 yazır. Aydın da. Ve 5 için 4 için yazır. Sonra 5 için yazır. Okey. Sonra 6 için yazır. Sonra 7 için yazır. 8 için yazır. 9 için yazır. İ'nin kıymeti 9'dur. Geldi yukarıdan. X'i beraberdir mi ondan? Kiçik beraber tur. Bəli, turu. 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 Turu olduğu halde 9 için yazdı. Düzdü. Geldi i++. İ'nin kıymeti neçi oldu? 9 plus plus neçə oldu? 10. 10. 10 oldu. İndi bu true'du, false'du. False. Niyə false'du ki? 10 ondan kiçik değil axı. Ama orada təkcə kiçikdir yazılmıyor bak. 10 ondan Şimdi... kiçikdir mi? Xeyir. Turu da mı? Bərabərdir mi? Bərabər de turu olanı seçir. Hə, turu. True. Ay sağ. 10 ondan kiçik ise true. True olduğu için ne olur? Yenə bu ekrana verilir. Doğrudur. Ekrana verilir. Salam dünya yazılır. Bir defa i'nin kıymeti ne olur?
10. Yok, bayağı 10 idi. Bildi Proje 11 oldu çalışıyor. 11 olacak. Okey. 11 olduqda gəlib iyini təzdən yoxlayır. İkisi bərabərdir mi onunla? Bu şərt true'dur, false'dur. False. False. False olduğu için gəlir. Bak bu blok var. E. Bak bunun bloku var. Ha, burada görürsən Aha. bağlanan blokun sonuna düşür. Aydın oldu? Aha, başa düştüm hocam onu. Okey. Yani Aslında son geldi biraz. while aslında hamısı asandı. When'i prosto dikkatle dinlememsen when bunların hamısından asandı. İndi birden yazanda özüm göreceksen mesela. İndi birden yazanda soracağım. Burayla bağlı sual var. Sual. Ora kadar sualım yoktu. Bir tane böyle sualım var ki, i orada minus olsaydı, elə olduğu kimi yine değişilecekti. Şimdiden bir şey diyeyim. Burada değilsen de i minus minus olsaydı. Aha. Burada C yazak. I minus minus. Okey. Geldi. I beraberdir 1. Düzdü. Aha. True'du Bir dakika. Birden bir çıkanda sıfır false'du. eləyir. Hara gelmişsen? Sen neyliysen? Birden biri çıkmağa hele gelmemişsen sen. Ben senden gör neyi soruşuram. Ha, onu Sətir sətir icra soruşsanız ile. da Proqramı true'dur. sətir sətir icra ile. True'du false'du. True. Neyinir? Yazılır onu. Salam günü yazılır. Sonra neyinir? Onun neyinir? Hı-hı. Oradan da sıfır olur da. Sıfır Birden oldu. bir bak. Okey, sıfır oldu. Biri bir vahide azaldığında sıfır oldu. Süper. Geldi bura. True'du false'du. Postu. Niye false olur? Yo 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 turudu. Sıfır Dikkatli ondan ol. küçüktü. True'du false'du true'du. Geldi Turu. izle. Düzdü. Buraya gelen Aha. kıymeti bu defa neyse olur. Şimdi Sıfırdan bir sıfırdan sıfır bir neyse kalır. sıfır. Sıfırdan Sıfır. bir sıfırda sıfır kalmıyor. Ve bir kalır. Bir Başım de kalır. karıştı. Sıfırdan bir Bir çıkan. dakika ya. Sıfırdan bir çıkma olmur ahı. Ne olmuyor ki? Kim der onu? Sen neçen sınıfa kadar riyaziyat okumuşsun? Sıfırdan Sıfırdan bir bir çıkma. çıkanda menfi bir kalır. Menfi Bəs bir. yedi bak bir kaldığını Menfi birden bir aynı şeydi. mən. Yok eyni değil. Tabii ki. Menfi bir kalır. Menfi bir. Düzdü. Hı Demek hı. kıymet oldu menfi bir. Menfi bir kiçiği beraberdir mi onunla? Mənfi bir kiçik beraber tut yani mötezenin içerisinde tur edir. Turu edir. Düzdü. Kiçiği beraber. Aha. Okey. Geldi buranı icra eledi. Düzdü. Sonra bir daha Hı. azalttı. Menfi birden bir çıkanda neyse olur. Mənfi birden bir çıxanda eləyir mənfi 2. Menfi 2. Yine de burası tura eləyir. Düzdü. Sonra bir tane Hı. daha çıkır. Menfi 3, menfi 4. Onda bu Menfi ona 1. kimi belə davam eləyir. O ne ona kim? Menfi 10. Düzdü. Aha. True'du false'dı. Menfi 10 kiçidir ondan. Yox. Beraberdi mi? Yox. Pos. Menfi 10 ondan kiçik değil. Yani benfi 10 ondan çıktı. Çıktı. Kiçidir. Ama Düzdür. beraber Kiçi değil. olduğuna göre gelir bir de icra edilir. Sonra olur menfi 11. Menfi 11 ondan kiçidir mi? Çıktır. Kiçidir. Menfi 11 içinde icra edilir. Ve bu sonsuzluğa kadar devam edilir. Bak hele. Dayanmayacak program. Fikir ver. Həmişə bir Ha. bayram içi həmişə turudur. Həmişə tur olduğuna göre de ne olur? Program dayanmır. Aydın oldu? Aha. Görürsən? Buna da deyirlər sonsuz dövr. Bak gör ne kadar salam dünya yazıp bura. Fikir versen. Hı. Görürsən bak gör ne kadar salam dünya yazıp. Be. Ta sen kompüterin çökene kadar bu salam dünya yazacak. Çökene kadar. Kompüter dayanana kadar. Aydındır. Yani program yazarken bunlara dikkat etmeye lazımdı. İ'nin bu while'ın içinde yazdığımız şart var ha. Şartı Hı-hı. eləmək lazımdır ki, bir yerde gedib false'a dayansın. Əks halda bu sonsuz dövrə girəcək. Başa düşdün? Aha, Aydın? başa düştüm. Okey. İndi keçə bir de belə hal var. Bayaqları mənim birinci de elədim səhv kimi. Bu belə hal. Belə halda nə çıxacaq səncə? Belə halda deməli turudu bir dənə çıxacaq. Bir dənə salam dünya çıxacaq. Yox.
Kamter kimi icra eləməyi öyrən. Bax, Kamter baxmır, true false. Kamter true false-a baxır. İ bərabərdir 1. Doğrudur. Aha. Şərti yoxladı. True false-dur. Turu. Aa, onda turu True. çıxacaq bir tane. Eləsmə. True-dur. Bura nə yazdı? Salam dünya. Düzdür. Aha. Sona çatdı. Çatdı. Düzdür. Sona çatan kimi təkrar gəldi. Bu şərti bir də yoxladı. Şərti bir də yoxladı. İ-nin qiyməti neçədir? Bir. 1. True'du false'du. Turu. Geldi salam dünyanın yazdı. Düzdür. Sona çattı bir de geldi yokladı. Başa düştü. Yani i'nin kıymeti hiç vaxtı değişmediğine göre yine de sonsuz dövür çıxır. Görürsen? Ha, Ne bilmiyorum. oldu? Yani hemşe true'du ya hıfı o while'ın içi. While neyini? Sona çatan da gelir başa kaydır. Aydındır. Şartı yokluyor. Şart Anladım. true'dursa yine girir sona çatır. Sona kadar gelir. Eğer şart durulursa yine sona kadar. Şart bittikten sonra müterezenin bak kenarına düşür. Söylene de bak bura. Yani bir şart bitene kadar bak bura düş. Şart tur olsa bak bura düşür. Bunun ikisinin arasını icra edilir. Ne yazıpsansa. Ama şart bittiği anda bak bura düşür. Bunu söyle. Başa düştün mü? Aha, başa düştüm. Aydın oldu Vail. Aydındı. Vail'le işleyerken neye dikkat etmeye lazımdı? While'ın işleyerken Mörtezen'in sersinin. Mötərizənin içərisində buradakı şərti elə eləmək lazımdır ki, sonsuzluğa getməsin. Aydın deyən həmişə turu olmasın. Okay. Aydındı. Tamam. Bu var. Deməli, while'ın məqsədi nədir? Dövrə əməliyyatları yazmaq üçün. İndi sabahları biz şərtlər, mürəkkəb şərtlər yazacağıq. Tutaq ki, deyəcəm ki, mənim 30 dənə istifadəçim var. Bu 30 dənə istifadəçi arasından ən çox maaş alanı tapıb mənə qaytar. Aydındır. Onda ne edeceğim? Bütün 30 istifadəçinin maaşlarını birbiriyle müqayisə edeceğim. En çok kim maaş alırsa o maaşını ekrana çıkartacağım. Başa düştün? Başa Aydındır. düştüm. Yani bu Başa bizim için ümumiyyətlə while'dı. Bu buraya kadar keçdiyimiz dersler var. Bizim için çok əhəmiyyətli derslerdi ve çok vacib derslerdi. Sual var buraya kadar. Yok. Okey. Bunun bir de duvaylı var. İzah edeyim onu çalışmazsan. Yok, izah ile. Vaylı Açmadım. neyini de diye deyirəm. Bir tane cüzi farkı var onu da göstereceğim. İndiki fərz eləyək. Yine de birden ona kadar olan şey var. Bayağıları şart yazdığı var. İ. Birinci şartın operatoru yazıq sonra. Bak, do while operatoru var. Do while operatoru bu defa belə yazılır. Bak, bundan farklı olarak, while'dan farklı olarak belə yazılır. While neyini? While yazırsan, bura bir tane şart yazırsan, blok koyursan. Okey. Do while'da necədir? Do while'da belədir. Do yazırsan, blok koyursan, okey. Ve bir de while'ı axıra yazsan. While'ı axıra yazsan, şart yazsan. Bu məqsədi nədir? Gəsən ne deyim? Birinci gəlir buranı icra eləyir. Sonra şərtə baxır. Şərt turudursa təkrar gəlir bura baxır. Şərt turudursa təkrar gəlir bura baxır. Yəni while ilə do while arasında kiçik bir fərq. İndi eyni məsələni do while ilə yazmağa çalışaq anlayacaqsın nə demək istəyirəm. Yazıram var i bərabərdir 1. Okey. Başqa rəqəm yazaq da, dəyişikliyi olsun. Elə bir onunla yadda saxlamayaq da bayaqçının. Ama birazdan müqayisə eləməli olacaq bunları. Ha, olsun onda, Olsun, yaxşı. tamam. J deyirəm. J bərabərdir 1. Sən qarışdırmayacaqsansa problem deyil. Yazıram do. Okey. Ne yazıram? Print. Line. Ne? Salam dünya. Salam dünya. Ve while yazıram mı? J. Kiçik beraber değil 10. Eyni programı yazıram. Ama burada bir tane yazıram J++. Run eləyirəm. Ne çıxır? 10 defa salam dünya çıxır. Fikir versen. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. 10 defa salam dünya çıxır. Ne oldu ki? Elə onda belə çıxır ki, while ile dua ile eyni şeydir. Düzdür. Aha. Onun ne de gəlir də. Ama bunların arasında kiçik bir tane fark var. İndi onu diyeceğim. Gel bu onu 5 eləyək. 5 eləyək her ikisinde.
Ki eyni proqramı həm Wildin, həm Duvalin yazaq, amma bu dəfə 5 dəfə salam dünya desin. Tamam? Və bunların ikisinin arasında da bir dənə xətt qoyaq ki, bilinsin. Yazıram print line dırnaq trailer. Neyirik? Run. Oy. Nəyi səhv yazmışam? Ha, var buranı. E++ yazmamışam. Run. Okey. Baxın. 5 dənə buradadır salam dünya. 1, 2, 3, 4, 5. 5 dənə buradadır. 1, 2, 3, 4, 5. Deməli, xəttin yuxarısı while aiddir, aşağısı do while aiddir. Düzdür? Do Aha. while necə işləyir? Gə onu göstər. Do while gəlir bura. Birinci ij-ni təyin edir. J nədir? Bir. 1. Gəlir neynir? Blokun içinə girir. Gəlir neynir? Salam dünyanı yazır. Düzdür? Hı. Sonra neynir? J neçə oldu? 2. 2. True'du false'du? Turu. True oldu. Qayıdır bir də bura. Salam dünyanı yazır. Okey de buradan. Sonra nə olur? J-ni artırır. J neçə oldu? 3 Gəlir true'du false'du? Turun True. Okey, qayıdır yuxarı. Neyini salam dünyanı yazır. De buradan. Üçüncü salam dünya yazır. Sonra J neçə oldu? 4 4. Gəlir yuxarı. True'du false'du? Turun True'dursa gəlir yuxarı. Salam dünyanı yazır. Dördüncü salam dünya buradadır. Okey. Sonra Hı. gəlir bunu artırır. J neçə oldu? 5 5. 5 oldu. True'du false'du? Turu. True oldu. Salam dünyanı yazır. J neçə oldu? 6. 6 oldu. True'du false'du? Fos. False olduğu için keçir növbəti sətrə. 42. sətrə. Aydın oldu? Bildim ya bunun için değişikliği olmadı hobisinden. Bu hasta. Ha. Oxşarlığın görebilmişsen mi? Çok Neyini? oxşarlığın görebilmişsen çok oxşarlar da birbirine düzdür. Ha, çok hoşuyuz. Bu bura bak. İndi buna da 11 yazıram. Buna da 11 yazıram. Sence ekrana ne çıkacak? Yukarı. Burada ekrana ne çıkacak? Orada ekranda ne çıkacak? Hı. Orada yukarıda hiç ne çıkmayacak. Hı? Aşağıda da 11, 12. Aşağıdakını bilmədim. Yani aşağıdakını yukarıdakı eyni şeye gəlib çıxır ama Yo, bilmiyorum sen bak. bana eyni şey yok. Ben bunu ayrılıqda addım addım izah elədim. Gel baxaq, program kimi anlayaq. İ beraber de 11. Aha. True'du false'du. Postu. False oldu, keçdi bura. Düzdür, heç bu blokun için görmədi. Doğrudur. Aha. Okey. Burada J beraber de 11. Xəttləri qoydu da. Xəttləri qoyandan sonra J beraber de 11. Tamam. Düzdür. Gəlir Düzdür. neyir? Bunu print eləyir. Düzdür. Hı. Print eləyəndən sonra J-ni artırır bir vahe. J neçə oldu? 12. 12. True'du false'du? False. False oldu. Keçdi növbəti tamam. Arada bir dənə salam dünya yazdı. Fikir verdiyin. Bana. Xəttin yuxarısında heç nə yoxdur. Xəttin aşağısında salam dünya var. Ha, bildim. İndi bunu yazmaqda məqsəd nədir ki? Yazmaqda məqsəd nədir deyəndə ki, hər bir operatorun məsələlərdə özünə məxsus yeri var. While ilə do while arasındakı fərq budur. While dövrü başlatmaq üçün şərti yoxlayır. Okay. Yəni bir dövr başlayacaqsa, əgər hər hansı bir şərtə görə bir dövr başlayacaqsa, while dövrü başlatmaq üçün yoxlayır. Yəni görsən while, əgər heç while qoyulmasa belə, dövr heç başlamır. Aydındır? Daha doğrusu while'in şərti Aydın. ödənməsə belə dövr başlamır. Aydın değil mi? Aydın. Okay. Do while neyini? Do while dövrü zaten başlayıp sadece devam ettirmek için bakır. Başa düştün mü? While ile do while arasındaki fark budur. Eğer her hansı bir dövr şərtə görə başlayacaqsa ne olur? While'dır.
Əgər yox, hər hansı bir dövr zaten başlayıb davam etmək üçün şərtə baxacaqsa duayldır. Yəni duayl ilə vayl arasında kiçik bir dənə də fərq var ki, şərtin false olduğu anda vayl heç nə icra etmədiyi halda belə duayl ən az bir dəfə işləyir. Başa düşdünmü? Başa düşdüm. Aydındır? Yəni bunlar arasında kiçik fərq budur. Yəni duayl başlayıb zaten. Davam eləmək üçün şərtə baxır, davam eləyir. Şərt ödənərsə gəlir bir də bura. Amma şərt ödənməsi keçir növbəti addıma. Yəni davam etmir. Amma while nə eləyir? While şərtə baxır. Əgər şərt true-dursa başlayır. True deyilsə başlamır. Aydın oldu? Aydın. Bunların da özünə məxsus istifadə yerləri var. O özünə məxsus istifadə yerlərini indi irəlilədikcə məsələlərdə görəcəksin. Məqsədini anladın? Məntiqi başa düşdüm düşməsə. Prosto biz Dubai'den nə vaxt istifadə eləyə bilərik ki? Duvalla şifreni yoklayanda. Eğer şifreni birinci yokluyorsan, şifre səhv yazılıbsa ikincini istiyorsan, səhv yazılmayıbsa ne edersen yoluna devam edersen. Misal. Bunu Çok istiyor. sadə misal. Kalın ki ikinci de səhv yazılır. Gedir üçüncü şansını verir. Üçüncü de şerh yazılandan sonra der davay hoş geldin. Yəni dual 3 tane şans verir. Yo, neçə dəfə şərtin nə vaxta qədər turudursa o qədər şans verir. Ha, bildim. Üç dəfə şans verir nədir? Şərtin nə vaxta turudursa o qədər şans verir. Şərtin heç vaxt şey birincidən ödənməz, bir dəfə şərt verir, şans verir. Amma şərtin ən başta ödənər, belə deyim, həmişə ödənər, sonsuza ödər şərt, şans verir. Başa düşdün? Başa düşdüm. Sual var mı burada? Yok, sualım yoktu. While ve do while operatorları hakkında bu kadar. Yeni operatör keçmeyeceğim. Bundan bağlı tapşırıq işləməliyik. İndi gəl belə eləyək. Sənin sual bu mövzuna bağlı sualın yoxsa bunu burada saxlayıram. Demək daxil edilən rəqəmlərin nəyini verməliyik? Hərf qarşılığını V ilə yazmağımız lazımdır. Aydındır? Bunun üçün nəyini eləməliyik? İlk olaraq istifadəçidən bir dənə ədəd almalıyıq. Onun üçün nə edirik? Va scanning input bərabərdir. Kaynağı sistem in. Ne? Sistem nokta in. Nöqtə in. Sonra istifadəçidən almaq üçün var. A ədədi yazıram. İlk olaraq yazıram ki print A'nın daxil edir. 2 nöqtə var boşluqları. Gəlirəm nə edirəm? Var A bərabərdir. Input nöqtə next int. Düzdür. Hı. Next Belə eləyək də onda var A 2 nöqtə qoyaq int qoyaq da. məcbur deyil ya ona bilirsən de. Ha, məcbur deyil. Sadəcə elə belə dedim. Yəni görüm səhvim olacaqmı sözümə görə. Input. Olmayacaqsa onu yazmağın mənası yoxdur. Əslində yazmanın mənası var, amma səhv olmayacaq əlbəttə. Gəlirik yazırıq. İlk olaraq bir dənə mesaj təyin edirik. Yazırıq. Val mesajı bərabərdir. When okay. Belə deyə bilərik. Bir dənə ilk olaraq birinci ağlımıza gələn şərti yazırıq. When. Bunu if-lə yazıbsan da düzdür. Aha, if ne When yazmışım. yazırıq D. Neydi burada? A. D deyil. Daha iyi. Düzdür. A. Doğrudur. Ve yazırıq. Eğer burada 1'dirse neyine? Print line ne? 1. Okey. Sonra neyini? İkidirsə. 3'dürse, 4'dürse, 5'dürse, 6, 7, 8, 0. Demek ki 2'dirse, 3'dürse, 4'dürse, 5'dirse, 6'dırsa, 7'dirse, 8'dirse, 9'dursa,
Neyse yazdık. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9 ve 0 dersen. Okey. Ne yerine? Bir de buna else yazıram. Print. Print line. Doğru edat daxil edelim. Buraya yazırıq 2. Buraya yazırıq 3. Buraya yazırıq 4. Buraya yazırıq 5. Buraya yazırıq 6. 7. 8. 9. 0. Run. Salam dünya hemen geldi. Ha, bunu run elemedim ya, ona göre. Okey. An daxil edin. 1. 1. Bir de run edirəm. An daxil edin. 0. 0. Bir de run edirəm. An daxil edin. 10. Doğru ədəd yazdım. Hadi ne oldu? Bir şey diyeyim. Bayağı bir mesaja yazdın. O mesajı neydi ki? Onu hele ki unut. If else yadındadır. If else yadındadır. Onu göstereceğim. Sabırlı ol. If else yadındadır. Ha? Alo. Sesim gelir Ali. Evet. Sesim gelir mi sana? Aha geldi. Okey. If else yadındadır da düzdür. Aha yadımdadır. Ne derdik? Yazırdık. A beraberse 1'dirse bunu çıxart. Düzdür. Bu da Aha. ne eləyir de? Deyir A'nın qiyməti ve V'nin içine gönderilen ədəd nədir? A. Deyir A'nın qiyməti 1'dirse bunu elə. 2'dirse bunu elə. 3'dirse bunu, 4'dirse bunu, 5'dirse bunu ta axıra qədər. Heç biri deyilsə bunu elə. Aydın oldu mu? Aydındır. Sen yaxşı meseleler halledeyim. Bu okeydi. When aydın oldu sənə when necə işləyir? When konkret qiymət əsasında işləyir. Başa düşdün? Sual Evet. var burayla bağlı. Sağlım yoktu. O birisi meseleni onda ben Birisi hallediyim məsələni həll de. edir. O birisi məsələni həll edici. Orada hə yox, hələ orada həll edə bilsəydin zaten həll edərdin də evdə də Onu deyən. yok ey. Ben yazım. Ben Hansını? yazım. Beşincini yok. Altıncını ben elə 5 ile 6'ın bir yerde deyək de. 5'in 6'ını Ama yazayım. Prosto sen neyi yazmak istedin? Onu bir dene mi mənə? ben andır şeyde programda ben özüm yazım səhvlərimi sen deyəsən de orada ne səhvləri elədim. Olar problem değil. Tamam. Hiçbir problem yok. Bir dakika kal. Bir dakika fasil edeyim. Onu da şey diye. Oldu mu? Şimdi zoom Aha. atacağım. Sen bir dakika Tamam. hazırla her şeyi. Fasil edin. 5 dakika fasil edeyim. Gelek. Oldu. Yaş, yaş. Tamam. Okey.